Biz burada her taraftan nişan alınmışıq. Belki ağ yaylı kaldırıp bizi bıraksınlar. Onlar ne bilir Ağbayrak nedir? Elə bilərlər teslim olmağa gelmişik. Aşırım, dayan ha, atlar herifdi. Hey, düşün attan! Ay uşaq, kimsən? Biz Kərbalayının qonaqlarıyıq, onun yanına gedirik. Ne konağı? Elə vaxtda qonaq gələrlər. Dayan he! Resul, deyəsən bu Abbasqulu bəydir. Abbasqulu bəy? Kərbalayı qonaqpərəst adamdır. Ancaq indi qonaq kabul eləmir. Ədə! Qonağa xoş gəlmişsən deyərlər. Qonaq Allah'ındır. Allah'a da qurban olun, qonağına da. Ancaq bir vaxt gəlmişsiniz bəy. Kərbalaya deyin ki, Abbasqulu bəy Şadırınsko'nun yanına gəlir. Qədəmlə qurban bəy. Ədə gördün? Neçə nəfərsiz bəy? 3 nəfərik. Hayır, kimsən? Sifətini də görə bilmirəm. Səməndərəm bəy. Sənin yadında qalmaz, Kərbalayının evində sənə çox qulluq eləmişəm. İndi ki məni tanıyırsan, onda Kərbalaya xəbər ver. Qaş Qarabağlara, kişi gəlib canımızı qurtarmağa. Bu saat bəy! Ha, Qonağın gəlib Kərbalay. konak? Bəli, Ne konak? Abbasqulu bəy. Abbasqulu bey. Hə? Dəstə getirib. Yox, 3 nəfərdilər. Hardadılar? Qaraqayada. Keşiş çəkdiyimiz mağaranın yanında. Düş qabağıma görüm. Adətən sel gələndə əvvəl kör çöp gətirər. İri qol budaqlı kötüyü selin gür yeri axıdar. İndi tərsin olub. Kötüyü qabağa veriblər. Görəsən, onları bu işə vadar eləyən nədir?